28 yaşlı xəstənin orqan nəqli əməliyyatı müzakirələrə səbəb olub. Xəstəyə narkozsuz böyrək transplantasiyası edilib və səhəri gün evə buraxılıb. Amerika Birləşmiş Ştatında Şimal-Qərb Tibb Xəstəxanasında həyata keçirilən böyrək transplantasiyası əməliyyatında həkimlər 28 yaşlı John Nicholas'a ümumi anesteziya əvəzinə keysəriyyə üçün istifadə edilən anestezik onurğa iynəsi tətbiq edilib. İlk dəfədir ki, xəstəxanamızda böyrək nəqli proseduru ərzində pasiyent oyaq qalır və ertəsi gün evə gedir. Beləliklə də transplantasiya sonrası reabilitasiya ambulator prosedura çevrilir deyə cərrah transplantoloq Satish Nadik bildirib. Əməliyyat otağında yeni böyrəyini xəstənin özünə göstərib, sonra bədəninə yerləşdirmək inanılmaz bir təcrübə idi, dedi. Həkimlər deyir ki, bu cür oyaq transplantasiya cərrahi riskləri azaldacaq və pasiyentin xəstəxanada qalma müddətini qısaldacaq. Xəstəxanadan verilən məlumata görə Nikolasın əməliyyatı 2 saata yaxın davam edib.